Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 569 nömrəli marshrutun yolunda hündürdə həyətən maşın girə biləcək. Bu belə bir həyət dəşlərlə düzlənilib və bu daşların sonunda darvaza qoyulacaq. Bu gördüyünüz kimi qabaqda əsas yoldu, yəni qəsəbəçi olan bir yoldur. Ətraf tam yaşayışdır. Qazı, suyuçu və hər bir şey var qiymətdə də endirim olacaq. Qiymət hələ gördüyünüz məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Ev yerdən kürsülüdür. Burada kombi üçün giriş xətti qoyulub. Zirzəmisi var. Su xətti çəkilib. Evin yanıdır. Burada ümumi görünüşünü görürsüz. Təmir ay tamamlanma işləri gedir. Cüzi işlər qalıb. Mərkəzi kanalizasiyası var. Yaxınlığında təzə orta məktəb var. Həyəti bir daha göstərəm. Bir də təkrar çünki bu daşların sonunda oradan darvaza qoyulacaq və keçici oyun üçün olan şərtlərə təqdim edirəm. Döşəmə laminatdır, bəhrənin özün kombi xətti var. Təmiri səliqəlidir. Sağ tərəfdə bizdə belə bir mətbəxdir. Qiymət çox müvafiq qiymətdir. Və bizim burda da belə bir birinci yataq otağıdır. Tam təmirli, gördüyünüz kimi. Və pəncərəsi də öz hasarını addır. Və belə öz hasarını addır. İşıq da düşüb hava gələn yeri var. Konsentrasiyon zəryan fəktorda atılıb otaqlarda var. Dəhlizin giriş hissəsini görürsüz. Damaçı çıxış yeri də qoyuruq. Hop yuxarıda damaçı çıxış yeridir. Burada bizdə qonaq otaqdır. Evimiz qanuni 3 otaqdır. İçi ümumi sahə ilə 65-70 kvadrat yaxındır. Beyaz qapılardır. Döşəmə burada da laminatdır. Qonaq otağın pəncərəsi öz həyətinə baxır. Burada da qonbi xətləri çəkilib burda TV çıxış xətti verilib. Çox səliqəlidir. Evdə naq çatılıb, qiymətli də göstərilən məlumat yerindədir. Burda bizim hamam otağıdır, tam təmir. Və bizim bu hissədə də sonuncu yataq otağını göstərəcəm sizlərə. Bax belə sonuncu yataq otağıdır. Burda da kondisioner üçün zərin qapıdır. Burda da o hasarıdır yerləşməsi haqqında bir daha məlumat verirəm. Masazov qəsəbəsində 569 nömrəli marshrutun yolunda yerləşir, hündürdədir. Təzə məktəbə də yaxındır. Yerdən kürsülü 3 otaq həyət təqdim elədim. Sonra qızıl izlədiyinizə təşəkkür edirəm.